Rusiya işğalçıları Ukraynanın Sumı vilayətinin Qlukov şəhərindəki Yahudi qəbristanlığına raket atıblar. Moderator az xəbər verir ki, bu barədə məlumatı Ukraynanın Mədəniyyət və İnformasiya Siyasəti Naziri Aleksandr Tkaçenko Facebookda paylaşıb. Raşistlər indicə Qlukovdakı Yahudi qəbristanlığını raketlə vurdular. Bu, Rusiyada ümumiyyətlə müqəddəs heç nəyin olmadığının və onların 80 il əvvəl Yahudiləri məhv edən nasistlərdən heç fərqlənmədiyinin daha bir birbaşa sübutudur, deyə Tkaçenko bildirib. Nazir qeyd edib ki, bu qəbristanlığın ərazisində 1918-ci il qırğınının qurbanı olan Yahudilər dəfn olunub. Kütləvi dəfn eyni zamanda Saddiklər Menahem Nohim David Geselev və İsrail Dolber Nohimov Şumyatskinin məzarı sayılır. Bu, yalnız tarixi abidə deyil, eyni zamanda bütün Yahudi xalqı üçün xüsusi rəmzi Tkaçenko vurğulayıb, bütün ilahi qüvvələrin hələ də bizim tərəfimizdə olduğunu sübut edən əsaslardan biri də Saddiklərin qəbirlərinin salamat qalmasıdır. Bu, belə bir zərbədən sonra həqiqətən bir möcüzədir. Həyəcan siqnalları dayanmadığı üçün yerli sakinlər hələ də bomba sığınacaqlarında otururlar, nazir qeyd edib. Rusiya öz rəzil mahiyyətini sübut etməkdə davam edir. Qlobal birlik bu cür cinayətlərə təcili reaksiya verməlidir. Çünki şərin qarşısı alınması yolundakı hər şeyi məhv edəcək, deyə Tkaçenko əlavə edib.